Onunla zaman. Narkomana bu boyda maşın kim davet edilir? Onlar her şey deyə bilər. Narkoman da deyə bilər mənə, terörist de deyə bilər. Sevinç, gəl belə danışaq. Mən sənin özünlə danışanda da bu barədə sənə dedim. Sən ibadət əhlisən. Sən Allah tanıyansan, namaz qılansan, Allahı tanıyan birisi, Qurana hörmət qoyan birisi evladını atadan ayırmaz. Çünki bunun günah olduğunu bilər. Yəni mən qaydalar, qanunlar, hüquqi tərəf danışdım. İndi keçirəm mənəvi tərəfinə. Atanı balasından ayırmaq həm də böyük bir günahdır. Balana qarşı da, Şahinə qarşı da. Onu ya molokom iskopnila. Он мерзив ребёнка украл и мне говорит: "Купи себе куклу вместо ребёнка". А я с молоком ещё. Он отлучил от молока, ребёнка украл и не показывал. Это в норме вещей? Он выкрал, я когда в Азербайджан приезжала, он вывозил ребёнка в Дагестан, когда я в Дагестан за ребёнком выезжала, он увозил ребёнка в Азербайджан. Это норма? Это установлено. Я должна еле-еле вот так вот по всему миру ходить. Мне что, на Марс переехать, что ли, из-за него? У него отец есть, я счастлива. У него есть отец Умар, он всем обеспечивает. Он ходит, он развивается, Sevinç, он занимается. Bir cədəqə, Şahin, eşitdin mi? Onun deyir artıq Yok, təzə. Eşitmedim. Onun deyir artıq təzə atası var. Omar da adı. Sevinç, Sevinç ailə qurub ikinci dəfə. Amma Sevinç unutma, onun atası Şahindir, Omar deyil. Omar atalığı ola bilər.